Onu görmədim. Qapı açıq idi. Maşını biraz verdim o yüzden ki maşını keçim. Birdən rüzgar nə oldu bu? Heç özüm də inanmadım. Masallıda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Ələt-Astara magistralının 131 kilometrliyində yolun Masallı rayonundan keçən hissəsində qeydə alınıb. Lirik rayon Pirasora kənd sakini 66 yaşlı Teyyub Bağırov şəxsi minik maşını ilə hərəkətdə olarkən Bakı şəhər sakini 28 yaşlı Elçin Mustafayevi vurub. Piyada aldığı ağır xəsarətlərdən hadisə yerində ölüb. Gördüm maşının diyanı biraz verdim də ki maşından keçirəm. Düz maşının qabağında bu riski. Getdim maşını saxladım burada. Təzədən qayıtdım girdim dedim mən maşına ziyan dəyib. Heç bunu görmürdüm. Mən maşını saxladım görmürdüm. Dedim bu nədir diyor siz vurdunuz. Heç mən sürətlə də gəlmirdim. 100-110 gəlirdim. Çox yox. Ha, yəni yavaş-yavaş. Bugün yavaş-yavaş gəldim. Biz evdən çıxmışam, həmişə çıxırdım 2 saat olurdum Lənkəranda. 8-in yarısı çıxmışam, 3 saata yaxındır. Halbuki mən Lerikin yolunda olmalıydım. Məlum olub ki, hadisə nəticəsində ölən Elçin Mustafayevin dayısının maşını xarab olaraq yolda qalıb. O, dayısının avtomobilini düzəltmək üçün köməyə gedərkən qəzaya düşüb. Sizin bacı olub da bu? Hüfsələm yoxdur qardaşım, hə, vallahi hüfsələm yoxdur. Bu hadisə necə oldu ki bunu? Hüfsələm yoxdur, qurbansın. Əraziyə aidiyyatı qurumların nümayəndələri cəlb olunub. Meyit ərazidən götürülüb, daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Masallı rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.